Serbiyanın Novi Sad şəhərində vağzal binasının beton tavanı uçub. Nəticədə 14 nəfər ölüb, 30 nəfər isə yaralanıb. Şəhərin mərkəzindəki stansiyaya təcili yardım maşınları və digər xilas etmə qrupları göndərilib. Qeyd edək ki, Novi Saddakı vağzal binası bu yaxınlarda təmir olunub və bu ilin iyununda yenidən istifadəyə verilib. Serbiyanın baş naziri Miloš Vučević qəzanın səbəblərinin araşdırılacağını və günahkarların cəzalandırılacağını bildirib. Bugün ölkədə Milli Matəm günü elan edilib.